Cərrahi müdaxilə doğum zamanı çətin, patoloji çətinliklər zamanı nadirən icra edilirdi. Lakin hazırda dünyada və ölkəmizdə bir çox xanımlar təbii doğumun ağrılarını səbəb göstərib, övladlarını dünyaya gətirmək üçün keysəriyyə əməliyyatını seçir. Həkimlər isə daha çox qazanc gətirən əməliyyata etməkdə imtina eləmir. Hazırda Azərbaycanda xanımların 1/3 biri keysəriyyə əməliyyatı ilə doğum edir. Ötən il 121 min doğuşun 35%-dən çoxu keysəriyyə əməliyyatı ilə həyata keçirilib. Dünyada bu göstərici 20%-dir. 35% isə qeysəriyyə əməliyyatlarının optimal nisbətini təxminən 10-15% qiymətləndirən Ümumdünya Səhiyyə Təşkilatı tövsiyələrindən 2 dəfə çoxdur. Bundan əlavə təşkilatın mütəxəssisləri xanımları təbii doğuşun faydalı olduğu haqqında məlumatlandırmağa və ehtiyac olmayan əməliyyatlardan imtina etməyə çağırır. Qeyd edək ki, Azərbaycanda bir çox insanlar bu qədər qeysəriyyə əməliyyatını etmələri onunla əlaqədardır ki, onların fikrincə çox vaxt həkimlər daha çox maliyyə gəliri üçün ehtiyac olmayanda belə əməliyyatla doğuşa üstünlüyü verir. Tibb ərazi bölmələrini idarə etmə birliyi isə bu rəyin yanlış olduğunu bildirir. Qurum qeysəriyyə əməliyyatının sırf tibbi səbəblərə və qanunvericiliyə uyğun olaraq keçirildiyini bildirir. Qeysəriyyə əməliyyatının tibbi əsasları müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilir. Belə bir əməliyyatın qanunsuz aparılmasında təqsirli olan şəxslər inzibati məsuliyyət daşıyır deyə təbib bildirib.